Avrupa Makedonya'nın paytaxtı Skopje'de keçirilen etiraz aksiyası tokuşmalarla müşahid edilib. Verilen məlumatlara göre mine yaxın etirazçı 2011-ci ilde zamanı etirazçının polis tarafından öldürülmesine etiraz edilib. Etiraz aksiyasının keçirilmesine ise Makedonya'nın müxalifat liderinin ötən gün çıxış edərək ölkə hükümetinin bu qatili örtbastır etmekte itham etmesi səbəb olub. Gecə saatlarında başlayan aksiya daha sonra polislə tokuşmaya çevrilib. Nəticədə 15-ə yaxın polis memurunun yaralandığı haqda məlumat verilir. Aksiya bir neçə saat davam etdikdən sonra başa çatıb. Aksiyayla bağlı polis bir neçə nəfəri saxladığı haqda da məlumat verilir.